that ass back like a boom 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 boom. Davamlı olaraq spirtli içki içən insanların yaşadığı ən böyük problemlə bağlı müəyyən araşdırmalardan sonra nəhayət ki, hansısa nəticələr əldə olunub. Məsələn, bir partidə əylənib nələrsə içdikdən sonra tualetə getmə ehtiyacı yaranır. Bir dəfə məsələni həll etdikdən sonra bu problem bir az keçəndən sonra yenə ortaya çıxır. Bəs buna səbəb nədir? Braziliyalı ixtisaslaşmış həkim Ligia Brito məsələni bu cür izah edir. Alkoqol bizim tualet ehtiyacımızın olduğunu hiss etdirən antidiuretik hormon ADH ifraz etməyimizə səbəb olur. Bununla da alkoqol qəbul etdiyimizdə tualet ehtiyacı duyuruq. Ancaq alkoqolu bədənimiz müəyyən bir zamanla mübadilə etdiyi üçün bu vəziyyət bir neçə dəqiqədən tualetimizin gəldiyini unutsaq, vücudumuz bu prosesi bizim xəbərimiz olmadan həyata keçirə bilər. Əziz dostlar, bu videomuzun da sonuna gəldik. Əgər videolarımızı bəyənirsinizsə, zəhmət olmasa kanalımıza abunə olun. Videoları like edin, komment yazın və paylaşın. Videoların sonuna əlavə etdiyim videoları izləməyi unutmayın. Növbəti videolarda görüşənə qədər özünüzə çox yaxşı baxın.